dəfə 2 yaşlı Səhərin ünvanına yollananda balaca qızcığaz bizi qapının astanasında qarşıladı. Bu böyük qələbə idi. Özü də ki çox böyük. Səhər olduqca ağır əməliyyat keçirib. Hətta bu əməliyyat zamanı balaca qızcığazın 2 dəfə ürəyi də dayanıb. Amma indi o ayaqları üzərində qarşımızda durub nəfəs alır, yaşayır. Bu mənzərə bizi də kövrəltdi. Səhəri görüb göz yaşlarına boğulduq. İki yaşlı Səhər sizə bir ay öncə çəkib göstərmişdi. Hansı ki onun balaca ürəyində dəlik olduğundan nəfəs ala bilmirdi. Ona dəstək də sizdən gəldi, dəyərli tamaşaçılarımız. Spesi sevimli tamaşaçılar dəstək oldu və Səhərin üzərində ilk əməliyyat apardı. Artıq onun səhhəti yaxşılaşmaq üzrədir. Ürəkdən ağciyərə gedən klapanın açılmasından əlaqədar olan bir əməliyyat idi. 20 olmalı təzyiq 200 olduğunun həkimlər bunu gözə almadı. Və burada əməliyyatın qapalı şəkildə olmasını qərar verdilər. Səhər anadan gəlmə ürək qüsuru ilə doğulmuşdu. 2 il idi ki, ailə Səhərləri Səhərlə bərabər diri gözlə açırdı. Çünki nəfəs almaqda çətinlik çəkən körpə gecəni Səhərə qədər yata bilmirdi. İndi isə həm rahat nəfəs alır, yatır, oynayır. Atası danışır ki, Səhərlə bağlı süjet efirə getdiyi ilk dəqiqələrdən ona maddi dəstək olublar. Və bu cür şəxslərin sayı anbaan artıb. 1500 köməkli edən oldu. 1000 manat verən oldu, 600 manatdan yuxarı 650 manat məbləğində verən oldu, 100 manat məbləğində də verənlər oldu, kömək duranlar çox oldu. Minnətdarımı bildirirəm, onların sayəsində bugünkü günü Səhər yaxşılaşmaq üzrədir. Həkimlər əməliyyat olunmayacağı təqdirdə qızcığazın 3 ay yaşayacağını bildirmişdilər. Amma artıq Səhər yaşamağa davam edəcək. Onun növbəti əməliyyatı isə 6 ay sonra baş tutacaq. Bundan sonra Səhər bir daha ürəyindən şikayətlənməyəcək. Bu körpəni xilas edən, onun kövrək ürəyinə dəyər verən Space-in sevimli tamaşaçıları, hər dəfə bu cür ümitsiz körpələrin ünvanına üz tutanda sizi düşünür və sizə güvənirik. İnamımızı qırmayan dəyərli tamaşaçılarımız, sizə minnətdarıq. Minnətdarıq ki, xəstələri və ona dəstək olun deyən bizləri namüt qoymur, köməyinizi əsirgəmirsiniz. Ümid edirik ki, etdiyiniz yaxşılıqlar sizin də həyat yolunuza işıq saçacaq. Gözəl əməllərinizin mükafatını mütləq alacaqsınız. Pərvin İsmailova, Feyruz Rasimoğlu, Space.